qanlı müharibə aparan, vandallıq törədən, Xocalı soyqırımını törədən, torpaqlarımızı, şəhərlərimizi, kəndlərimizi yerlə yeksan edən canilər bugün həbs olunub, saxlanılıb və ədalət qarşısında cavab verəcəklər. Onların içində Qarabağda olmuş bütün dırnaqarası keçmiş liderlər və ondan sonra Qarabağa ixrac edilmiş dırnaqarası başnazir və digərləri var. Təkcə o qruplaşmada iki nəfər çatışmır, onlar da İrəvandadılar. Onlar da olsa, onda tam heyət formalaşır. Bu doğrudan da ədalətin zəfəridir və mən deyəndə ki, ədalətə inanmaq lazımdır və ədaləti təmin etmək üçün mübarizə aparmaq lazımdır. Bəs mən bunu nəzərdə tuturdum. Onların heç ağlına gələ bilməzdi ki, bugün onlar Bakıda deməli, çay içmək istəyi belə reallaşdırılacaq. İstintaq təcridxanasında oturacaqlar və ədalət məhkəməsinin qərarını gözləyəcəklər.